Bugün Yasamal rayon məhkəməsinin inzibatı binasında 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülmüş azərbaycanlılara qarşı amansız işgəncələr verməkdə ittiham olunan erməni hərbiçilər Mkrtıçyan Lüdvik və Xosrovyan Alyoşanın cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Kanal 13 reportaj istinadən xəbər verir ki, Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən iclasda zərər çəkmiş Cavid Hüseyn dindirilib. O, 1994-cü ildə Ağdamın Güllücə kəndi uğrunda gedən döyüşlərdə əsir düşdüyünü bildirib. Bunlar məhkəmədə özlərini məzlum göstərsələr də Şuşa həbsxanasında cəllad edilər. Hər ikisi Azərbaycan dilini bilirdilər. Mən 1994-cü ildə Ağdamın Güllücə kəndi uğrunda gedən döyüşlərdə əsir düşmüşəm. Həmin gün bizi Ağdamda saxladılar. Orada bizi öldürmək istəyirdilər. Sonradan onlara məlumat gəldi ki, bizi dəyişəcəklər. Bizi əvvəlcə Xan kəndinə aparıb döydülər. Daha sonra Şuşa həbsxanasına apardılar. Orada dəmir boru ilə başımıza vururdular. Şuşa həbsxanasının qarşısı buz bağlamışdı. Oranı bizə təmizlətdirirdilər. Məni orada dəmir alətlə döyüb, qarın altında bastırdılar. Zərər çəkən bildirib ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları gələn zaman onun vəziyyətini görməsinlər deyə qalaya atıblar. Lüdvik Mkrtıçyan və Alyosha Xosrovyan mənim əllərimi bağladı. Həbsxananın rəis muavini məni döyməyə başladı. Mənə sual verdilər ki, Qarabağ bizimdir yoxsa sizin? Mən cavab verdim ki, Qarabağ bizimdir. Məni dubinka ilə elə döydülər ki, gözüm çıxdı. Sonra yenə Beynəlxalq Qırmızı Xaç Komitəsi bizə baş çəkməyə gəldi. Yenə də mənim bu vəziyyətimi görməmək üçün karsa saldılar. Biz Şuşa həbsxanasında olanda uşaq bağçalarına uşaqları gətirib, bizi onlara göstərib deyirdilər ki, bunlar türkdür, bizim düşmənlərimizdir, onlara yaxın getməyin, yoxsa sizi öldürərlər. Onlar uşaqları nasistlər kimi böyüdür, bizi müxtəlif alətlərlə döydürürdülər. Həbsxanada olanda bunlar türməyə qızlar gətirirdilər. Qızların gözləri qarşısında bizi döyürdülər və bu hərəkətlərini qızlara göstərməklə fəxr edirdilər.